We'll be right back.
700-dən çox uşaq 1300-ə qədər xəstəliklə virtual qaydada qatılmışdır. Tədbirə 225 uşaq öz əsərləri sərgiləmək üçün dəvət almışdır. Həmçinin bugünkü sərgidə tanınmış rəssam Cəlal Ayğayev özünün müsabiqənin adı ilə eyni adlı Şəhid Şəhər adlı əsəri ilə təmsil olunur. Sərginin sonunda seçilən kişilərin müəllifləri diplomla və fəal tədris mərkəzləri təşəkkürnamə ilə təltif olunacaqdır. Çıxış üçün söz verilir Rəssamlar İttifaqının katibi Prof. Ağəli İbrahim. Çox sağ olun, əziz bağlar, hörmətli qonaqlar, hər il olduğu kimi bu Xətai Sənət Mərkəzində Azərbaycan Respublikasında biz bu Azərbaycan xalqının ən faciəli günlərindən olan biri Xocalı adına aid bizim gənclərin bağlarımızı sərgisini açırıq və hər il getdikcə sərginin hesabını gördünüz də 700-dən çox əsər yollandı. Biz bu imkan dairəsində hər rəssamla bir əsər seçmişik. 100-dən çox əsər göstərdik. Ümumiyyətlə, belə bir sərgilər, belə bir hadisələr bizim xalqımızın yaddaşıdır. Və mən çox sevinirəm ki, bizim bağlarımız hər bağın gördüyü işlər düşünülmüş, əsərlərdə də nədə tirmiz vasitəsində ya məktəbdə, ya bakçada, ya evdə bu ağır faciədə, bu faciə qəcəbində məlumatlıdır və çox olduqca maraqlı işlər göstərdir. Edilmək istəyirəm ki, bu belə bu Xocalı hadisəsində biz deyək ki, Azərbaycanda deyil, dünyanın çox dövlətlərində, Vatikanda, Argentinada, Fransada, çox dövlətlərində biz belə Xocalı mövzusunda həm filmlər göstərilir, həm maraqlı simfonik orkestrlər çalır və sərgilər olur və mən onun çox sevdən iştirak etmişim. Mən çox sevinirəm ki, bizim bağlarımız bu faciəni uzun illər və bir 30 il yaxındır hadisə olur. Amma bizim bağlarımız bu hadisəni unutmayırlar, maraqlanırlar və mən buradan bütün mənimlərə təşəkkür etmək istəyirəm ki, əlbəttə mənimlərə də bu sahədə böyük əsiyyəti var. Və mən sizə uzun ömür hazırlayım ki, belə bir günləri siz qismət olmayan, çünki biz bu günləri görmüşük və oradan da dünyada ən böyük faciə silahsız insanların öldürülməsidir və uzun illərdə 100 ildəki Ermənistan dövləti etəcəmizdir. Buna baxmayaraq, əlbəttə biz yenə də bilik, mənə gəlir ki, Allah qorusun bizim ən adım əsrəmiz olan Qarabağ əsrəsidir. Yəyin ki, siz bir anda devrində bizim cənab prezidentin çıxışları varsınız. Orada bütün dünya bizim cənab prezidentini dəstək edir. Çünki onun dediyi sözlərin hamısı həqiqətdir. Və mən sizin bakma basıram. Sonra fürsətdən istifadə edin, səndə bir söz edin. Hər bir sərgidən sonra da bir neçə tələbələri televizyla bağlandı. Hər neçə Xətai Sənət müdiri bizim Zahid müəllimə çox sağ olun dəstək. Zahid müəllim burada işləməkdən başladı. Doğrudan da əvvəl 50-100 dərəm işləmişsə, bir minə qədər bizim balalarımız üstlə əsərlər. Burada bizim balalarımızla sənətdə olan mərhələ daha da çox olur. Mən əsəmat bağlarımdan, həm mədəyət nazirə, digər qurumlarda və səmimi olaraq Zahid Məhəmdə çox bağlıdır. Doğrudan da Zahid Məhəmdə çox bağlı bir iş görürsün. Çünki belə bir sərgilə bizim gələcəyimizin yaxınlaşmaq. Çox sağ olun. Burada 600-dən yuxarı insanların şəhid olmasından danışırsa, minlərlə, milyonlarla bizim şəhidimiz olur. Mən sizə bir əhvalatı danışaram. 2015-ci ildə
Mən Fransada sərgi keçirdirdi, Azərbaycan tədbiqi sənət görməsi. Fəsad ötüşmüş nədə bu aya? Deməli, 25-i bilirsiniz ki, sabahları ermənilər bütün dünyada Sumqayıtdan danışacaq. Hansı ki, bütün dünya bilir ki, orada ermənilərin görən hələ erməni özü olub, heç nədən bilir, baxdiyar olunmaz yəni orada. 25-i, deməli, 25-i Fransa parlamentində orada genosid gedir, Sumqayıtda olan hadisələri. Və orada deyir, parlament sədridir ki, xayiş edirəm, hamımız qalxasız ayağa və bir daha da sükürtlə. Orada hamısı qalxır ayağa, zalda iki nəfər Azərbaycanlı olur. Bir qadın, uşaqlı, bir də Fransa doktoran tələbədir. Adı adları yadından çıxıb və bunlara deyirlər, siz neysin durmuşsunuz ayağa? Dedi, biz sabahları Xocalı faciəsini qeyd edəcəyik, siz neysin onu demirsiniz? Oradan bütün demiyonasından da ərmənləşdilər. Bu iki nəfəri döyürlər. Elə döyürlər ki, bunların ikisinin də özür istəyirəmləşi parlamentin binasında, zalda. Heç kəsdə əl deyilir və deyirlər ki, səfir gəlməyəcək, bunları burada götürməyəcək. Səfir gələndən sonra o qadın evə buraxılır, amma oğlan ikinci kurs tələbəsi Bakıçaya yerləşdirilir. Və biz orada bir neçə nəfər biz getdik o uşağa deyirik. Bilirsiniz, bütün dünya bunu bilir. Amma mən buradan həm uşaqlar, bunlar balalarımızdır, balaca uşaqlardır. Bunlar bəlkə o dərəcədə onu dərk edəm. Bütün məsuliyyət bunların dərkinə burada müəllimlərdən, dərs keçənlər istəyir, ümumi dərslərdən istəyir, rəsimdən dərs keçənlər olar. Tək Xocalı ilə yox, Azərbaycanın faciəsindən danışsınlar. Tək, məsələn, burada uşaqlar dedən Xocalını bilirsə, Mart soyqırımı var. Yəni, özünüz bilirsiniz də, 1813-dən, 23-dən, 28-dən və 5-ci ildən sonra neçə dəfə Azərbaycan deportasiya olunub, Azərbaycan bütün rayonlarında. Və onlara Azərbaycanın tarixini danışır, həqiqi tarixlarını danışır və bütün mövzularda onun öncə məsuliyyət müəllimlərin üzərindədir. Amma burada uşaqların hamısını təbrik edirlər. Burada çox gözəl işlər var. Hələ öz hissiyatını burada nümayiş etdirib. Sizi sərgi ilə hamınızı təbrik edirəm. Sizə uğurlar olsun deyirəm. Çox sağ olun. Xocalı soyqırımını ümumiyyətlə hər bir insan, rəsmdə maraqlanan hər bir insan, yəni onu çəkməlidir, o tarixin bir səhifəsidir. Ümumiyyətlə, Türk tarixinin bir səhifəsidir ki, bizim rəssamlarımız uşaqlardan tutmuş, kiçik uşaqlardan tutmuş böyüklərə qədər. Hamısı bu tarixi yazır və gələcək nəsillərə çatdırmalıdır. Xocalı faciəsi ümumiyyətlə bu faciələr Azərbaycanın çox əsrlər boyu başına götürüb, millətin başına götürürlər. Ümumiyyətlə Xocalı faciəsi erməni və rus birləşmələrinin törətdikləri cinayətlərdir. Bu cinayət hələ də böyük tonlar üzərində yazılıb, qoyulub, ancaq ki ona heç dünya xəbəri də yoxdur bəzilərinin. Bəzilərinin deyəndə Xocalı faciəsi, bir nədir o Xocalı faciəsi? Yəni, biz gələk bu Xocalı faciəsini ümumiyyətlə öz əsərlərimizdə təbliğ edirik. Sağ olun. Əziz uşaqlar, birinci mən sizə çox sağ ol demək istəyirəm ki, siz belə hazırlanmış sərgidə iştirak edirsiniz. Bu sərgiyə görə mən qalereyan müdiri Zahid Məlimə çox sağ ol deyirəm ki, vaxtdaşını belə sərgilər təşkil edir. Amma bu sərgi adi sərgi deyil. Mən hamınıza çox sağ ol deyirəm ki, işlər doğrudan da çox
səviyyəli işlər, yaxşı işlər çoxdur və hamısı bəli, qeyd olunacaq, diplomlarını alacaq. Diqqətli görə çox sağ olun. Hamını salamlayıram. Həqiqətən də bu gün verilib ən ağır günümüzü təsvir etdiyimiz bir sərgi var. Siz balacalar bu əsərləri çəkəndə bu əsərləri hamısı kinoda, valideyn dediyimiz, müəllim dediyimiz bəhrələnib çəkmişdir. Sərgi çox maraqlıdır. Hadisələr demək olar ki, öz daha yaxşı təsvir oldu. Sərginin təsvir olunan əsərlər bu hadisələri demək olar ki, böyük təşrifdə hiss edəndir. Əsərlərdə bir ruh var. Uşaqlar bu əsərləri ilə bu hadisələri, gələcək nəsirləri ötürmək üçün məşələ böyük tövbə edir. Uşaqlar bu sərgidə bütün əsəri çəkib və bu əsərlər valideyn olanda da, babıl olanda da bu əsərləri öz nəvələrinə təhadisələri açıqlayacaqlar və gələcəkdə bu genosidin ağrısını gələcək nəsir istəyən ölməsi üçün bunları yadda saxlamalıyıq ki, gələcək bu hadisələrə hazır olun. Sağ olun ki, belə bir sərgi keçirəmişsiniz. Sizin bu vaxtı sərf eləmişsiniz. Düzdür, hadisələr ağırdır, qan hadisələridir. Ancaq biz də məqbuluq ki, bu hadisələri sizlərin qələmindən görmək üçün bu sərgiləri təşkil edək ki, bu tarixdə qalsın. Sağ olun ki, siz də öz zəhmətinizi əsərləmişsiniz, əsərləri işləmişsiniz. Bir də sizin nəzərinizi atırım ki, əsərləri indi aparmayacaqsınız. Əsərləri 26-sından sonra, daha doğrusu 27-sini də aparacaqsınız. Çünki bu sərgi 2 gün qalmalıdır. Sərgiyə sabahçı ilə gəlib baxanlar olacaq, 26-cı ilə gəlib baxanlar olacaq. Sağ olun.